Gəncə şəhər baş polis idarəsinin Dövlət Yol Polisi şöbəsinin əməkdaşları tərəfindən həyata keçirilən tədbirlərlə şəhər ərazisində yol hərəkəti qaydalarını çoxşəkildə pozaraq digər sürücülərə təhlükə yaradan, cəmiyyətə açıqsa hörməsizlik edən sürücü saxlanılaraq Bayləsində qanunvericiliyə uyğun tədbir görülüb. Araşdırmalarla Gəncə şəhər sakini Zakir Mayilovun müxtəlif vaxtlarda şəhərin küçələrində avto xuliqanlıq hərəkətləri etdiyi məlum olub. Vaz markalı avtomobili idarə edərək yollarda intizamsızlıq edən, yol hərəkəti qaydalarını çoxu şəkildə pozan şəxs bayləsində Gəncə şəhər baş polis idarəsinin Dövlət Yol Polisi şöbəsinin əməkdaşları tərəfindən inzibati qaydada protokollar tərtib olunaraq baxılması üçün məhkəməyə göndərilib. Məhkəmənin qərarı ilə sürücü bir il sürücülük hüququndan məhrum etməklə 500 manat miqdarında cərimə edilib. Vətəndaşlardan, xüsusən də sürücülərdən xahiş olunur ki, yol hərəkəti qaydalarına riayət etsinlər. Unutmasınlar ki, onların idarə etdiyi avtomobil həm özlərinin, həm də digərlərinin həyatı üçün təhlükə yarada bilər. Bundan başqa polis əməkdaşlarının keçirdikleri monitorinqlər zamanı Vaz markalı avtomobil sahibinin qanunsuz olaraq nəqliyyat vasitəsində konstruksiya dəyişikliyi ehtiyac yarlanıb. Həmin sürücü barəsində protokol tərtib edilərək inzibati məsuliyyətə cəlb olunub.